Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. İşğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları tərəfindən silah sursatların aşkar edilməsi məqsədi ilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan Yeni Sabahaza verilən məlumata görə, Qubadlı rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş növbəti belə tədbirlər zamanı rayonun işğaldan azad edilmiş ərazilərindəki Ermənistan silahlı birləşmələrinin tərk etdiyi hərbi mövqelərdən 6 müxtəlif növ əl qumbarası, 261 qumbarata mərmisi, 77 müxtəlif növ alışdırıcılar, 31 digər partlayıcı vasitələr və 13819 müxtəlif çaplı güllələr aşkar edilərək aidiyyatı üzrə təhvil verilib. Bakı Şəhər İcra Hakimiyyətinin keçmiş aparat rəhbəri Rasim Quliyev Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi əməkdaşları tərəfindən saxlanılıb. Axaraz reportu istinadən xəbər verir ki, yol verdiyi korrupsiya əməllərinə görə saxlanılan Quliyev barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Baş Prokurorluğun mətbuat xidməti faktı təsdiqləyib, bildirilib ki, Quliyevin həbsi ilə bağlı yaxın vaxtlarda ictimaiyyətə ətraflı məlumat veriləcək. Qərb Ukrayna ilə birlikdə Rusiyaya qarşı savaşa çıxacaq. Ukraynanın şərqində yerləşən Donbasda hərbi vəziyyət davam edir və böyük miqyaslı müharibə ehtimalı getdikcə artır. Xüsusilə də son bir ayda təmas xəttində gərgin durum yaranıb. 2021-ci il başlayandan bu yana cəbhə xəttində 23 Ukraynalı əskər öldürülüb. Ötən gün isə Rusiya qoşunlarının Ukrayna sərhədi boyunca və Kırımda cəmləşdirilməsinə dair xəbərlər yayılıb. Digər bir maraqlı məsələ Rusiyanın Aralıq dənizinin Suriya sahillərinə hərbi gəmilər, raketlər cəmləşdirməsi, bunun qarşılığında Türkiyənin Ukrayna ilə hərbi əməkdaşlığının genişləndirilməsidir. Azpolitika info bu mövzunu sabiq dövlət müşaviri politoloq Qabil Hüseynli ilə müzakirə edib, onunla müsahibəni təqdim edirik. Qabil bəy, son günlər Ukraynanın Rusiya ilə sərhədində xüsusilə Donetsk və Lugansk istiqamətində hərbi siyasi durum gərginləşib, Rusiyanın əraziyə qoşun topladığına dair məlumatlar yayılır. Sizcə sözü gedən regionda baş verənlər hansı perspektivləri vəd edir? Rusiya əvvəlcə Kırımı, ardınca Donetsk və Lugansk vilayətlərini yerli separatçıların dəstəyi ilə faktiki olaraq ilhaq edib. Separatçılara silah sursat, maliyyə dəstəyi Rusiya tərəfindən verilib və əsas əməliyyatlarda da rus hərbçiləri iştirak edib. Təəssüflər olsun ki, bu ərazilərdə ruslar və ukraynalılar birgə yaşadıqları bir zamanda araya təxribatlar salınaraq Ukraynalıların bir qisminin oradan çıxarılmasına rəvac verildi. Nəticə itibarilə post-sovet məkanında yeni bir qanlı münaqişə ocağı meydana gəldi. İndi Ukrayna müəyyən qədər özünə gəlib. Qardaş Türkiyə isə bu regionda özünün dronları ilə daha çox populyardır və bildiyim qədər Ukraynaya xeyli sayda dron satılıb. Artıq Ukrayna ordusu bir neçə gün əvvəl dronların test sınağını yüksək peşəkarlıqla həyata keçirib. Rusiya isə militarist şüarlarla çıxış edir. Jirinovski açıq elan edir ki, Kiyevi də götürərək bütövlükdə Ukraynanı Rusiya Federasiyasının tərkibinə qatmaq lazımdır. Başqa bir şovinist bəyan edir ki, ruslar Qaradəniz sahilləri boyunca irəliləyərək Odessanı almaqla Dnestriyanı bölgəyə çıxmalıdır. Bir sözlə, Ukraynanın üzərində öldürülməyən ayı dərisinin bölüşdürülməsi proseduruna oxşar yanaşmalar müşahidə edilir. Bu, əslində, dünya tərəfindən qınanmalı məsələlərdir. Suveren ölkəyə qarşı təcavüzkar ölkə tərəfindən belə fikirlərin səsləndirilməsi heç bir əndazəyə sığmır. Azərbaycan öz ərazi bütövlüyünü təmin etmək üçün 44 günlük müharibə apardı və demək olar ki, istəyinə nail oldu. İndi Ukrayna Respublikası özünün tarixi torpaqları olan Donetsk və Luqansı geriyə qaytarmaq niyyətini elan edir. Hətta Kiyev razıdır ki, bu vilayətlərə digər vilayətlərdən fərqli səlahiyyətlər versin. Amma Rusiya separatçıları, bu ərazidə yaşayan ruslar bunu qəbul etmir. Sözsüz ki, indi orada yaşayan əhalinin nə deməsi əsas deyil. Bu torpaqlar tarixi və əzəli Ukrayna torpaqlarıdır. Silah gücünə ilhaq edilib. Bu prosesdə yerli separatçılarla yanaşı rus ordusu da iştirak edib. Hazırda Ukrayna cavab zərbəsi hazırlayır. Əlbəttə, Ukrayna baş qərargahının hansı tədbirləri nəzərdə tutduğunu mən bilmirəm, amma bildiyim qədər Ukrayna ilk növbədə Donetsk və Lugansk vilayətlərini bir-birindən ayıraraq Rusiya ilə sərhədlərə çıxmaq, dövlət sərhədini bütünlüklə nəzarətə götürmək istəyir. Bundan sonra Lugansk və Donetskdəki separatçılar eləcə də ərazidəki rus hərbçiləri ilə məsələni bir dəfəlik həll etmək niyyətindədir. Normand beşliyinin prinsipləri eləcə də Minskdə olan əlavələr, razılaşmalar bunu da icazə verir. Ukrayna dövləti əzəli torpaqlarını geri qaytarmaq uğrunda mübarizə aparmaq istədiyi halda Rusiya hissə isə keçmiş SSR-yə daxil olan əraziləri öz ərazilərinə qatmaq istəyir. Ancaq dünya buna heç cür razı olmaz. Ruslar unudurlar ki, dünya düzənini bu qaydada pozmaq bu düzənə cavabdeh olan dövlətlərin sərt cavab addımları ilə nəticələnə bilər.
Rusiya Aralıq dənizinin Suriya sahillərində və Qara dənizdə də gücünü artırır. Bu regionlara hərbi gəmilərini göndərir. Türkiyə isə əksinə, Ukraynada fəallaşır. Sizcə bu nədən xəbər verir? Ehtimal edirəm ki, Türkiyənin siyasəti daha ağıllı, daha praqmatikdir. Rusiya Aralıq dənizinin o başında köhnə və SSRİ-dən qalma sualtı qayıqları, raketləri cəmləşdirir. Bəli, hədəfdə Türkiyədir. Düşünürlər ki, Türkiyə Donetsk və Luqansk mübarizəsində Ukraynanın yanında olacaq. Onlar Türkiyənin Ukraynadakı davranışlarından asılı olaraq Suriya sahillərinə yığdıqları silahlardan Türkiyənin maraqlarına qarşı istifadə etmək istəyirlər. Məsələn, son 10 gündə Türkiyənin sərhəd bölgələrinə yaxın Suriya ərazilərinə ballistik raketlər atılıb. Bütün bunlar Türkiyəyə xəbərdarlıq, onu qorxutmaq məqsədi daşıyır. Lakin Türkiyə hər şeyin hesabını aparmağı bacarır və bu hadisələrin içərisindən indiyə qədər olduğu kimi bundan sonra da uduşlu çıxacaq. Lələtəpə əməliyyatında satqınlığın və ya xəyanətin olub-olmaması hələ də açıqlanmır. Lakin məlumatlı mənbələrdən öyrənə bildiklərimiz dəhşətli bir şeyin baş verdiyini sübut edir. Nəsillər üçün həqiqət təşəbbüsünün qurucusu Giqam Nazaryan İrəvanda keçirdiyi mətbuat konfransında deyib. Bu barədə Yerevan Today xəbər verir. Erməni nəşrinin yazdığına görə Nazaryanın kiçik oğlu 2-ci Qarabağ müharibəsi zamanı ölüb. Ölən erməni hərbçilərinin bir neçəsinin valideynləri övladların ölümündə günahkar olan komanda heyətinin cəzalandırılmasına tələb edirlər. Giqam Nazaryanın əminliklə bildirdiyinə görə 2016-cı ilin aprel müharibəsi zamanı azad edilən Lələtəpə yüksəkliyindəki döyüşlər əvvəlcədən gözlənilən bir nəticə idi. Ermənistan ordusunun hərbi birləşmələri hazırlıqsız erməni qüvvələrini qiymətləndirərək ərazini araşdırmada Paşinyan hökumətinin siyasi qərarını icra edən komandirlərin günahı yüzündən sarsıcı məğlubiyyətə nail oldu. Üstəlik başqa bir cinayət var idi. Hücum edən ordumuz əsl əməliyyatı yalnız tanklarla hücum edərkən öyrəndi. Bu hərbi əməliyyat deyil, düşünülmüş soyqırma bənzəyir. Ən yumşaq hesablamalara görə bu əməliyyat zamanı 650 ölü var idi. Döyüş meydanında 44 tankdan 42 tank itirdik. Giqam Nazaryan 42 tankın hər hansı bir müharibənin nəticəsinə qərar verə biləcəyini, ancaq bu əməliyyat zamanı Ermənistan ordusunun bir neçə saat ərzində bu qədər tankı itirdiyini deyib. Politoloq hadisənin dəhşətli bir cinayət olduğunu, iş qüvvəsi və hərbi texnikanın ləğvi o dəqiqə baş verdiyindən hökumət başçısı Nikol Paşinyan dünya mediasına verdiyi müsahibədə erməni qoşunlarının cənub istiqamətindəki bəzi xüsusi əməliyyatlarından danışdığı anda baş verdiyini hesab edir. Qarabağdakı mənbələrimiz bütün Stepanakert tankları A nöqtəsindən B nöqtəsinə doğru hərəkəti barədə danışdıqlarını bilirdilər. Təbii ki, Nikol Paşinyan bu barədə Rebeka verdiyi müsahibədə danışanda o zaman bunu Azərbaycan və Türkiyədə öyrənirdi. Bunlar cəzalandırması lazım olan suallardır. Nazaryan ölən hərbçilərin valideynlərinin parlament fraksiyalarında Lələtəpənin əməliyyatı ilə bağlı dinləmələr keçirilməsini tələb etdiklərini xatırladaraq qeyd edib. Politoloq Giqam Nazaryan Lələtəpə əməliyyatı zamanı Ermənistan rəhbərliyinin ordunun belini qırdığını bildirib. Hərbçilər əskərlər və zabitlərlə söhbət etdikdən sonra məlum olur ki, eyni istiqamətdə bir neçə uğursuz əks hücum cəhdləri ağır itkilərlə müşahidə edilib. Və kimsə bir müddət sonra baş verənləri unutacağımızı düşünürsə səhv edir. O bir gün ərzində yayılmış bəyanata 150 nəfərin qatıldığını, amma əslində saylarının daha çox olduğunu vurguladı. Ölən hərbçilərin valideynlərinin 99% nə baş verdiyini başa düşür. Günahkarların əsr ağır cəzalandırılması üçün sona qədər çalışacaqlar. Biz boş oturmayacağıq. İndi Şuşadakı uğursuzluğun dəhşətini öyrənirik. Bundan sonra da buna qayıdacağıq. Bölgədə iqtisadi və nəqliyyat əlaqələrinin blokdan çıxarılması üzrə işçi qrupunun Rusiyada olan həmsədri baş nazirin müavini Aleksey Overçuk Bakı və İrəvana səfər etdi. Prezident İlham Əliyev dünən Putinlə telefonla danışdı. Qarabağdakı vəziyyət və kommunikasiya məsələsi müzakirə olundu. Qarabağdakı Rusiya zülmüramlılarının komandanı Rüstəm Muradov Ermənistan baş qərargah rəisi Artak Davidyanla görüşdü. Üçtərəfli qrupun görüşləri Moskvada keçirilir. Bu baxımdan Overçukun Bakı və İrəvana gəlişi görüşlərdə razılaşdırılan detallar üzrə yeni sənədin imzalanmasını müzakirə məqsədi daşıya bilər. İstisna deyil ki, Moskvada liderlər səviyyəsində üçtərəfli görüşdə kommunikasiyanın açılması üzrə əldə olunan razılıq rəsmi sənəd formasında imzalanacaq və Overçuk sənədin detallarını Bakı və İrəvanla razılaşdırır. Bu səfər fonunda Əliyevlə Putinin telefon danışığında yeni sənədi və onun imzalanması prosedurunu müzakirə etdiyi ehtimalı önə çıxır və telefon söhbətinin detallarına dair 3 mümkün məqam diqqət çəkir. Birincisi, Bakı və Ankaranın üzərində xüsusi dayandığı və indiyə qədər
qəbulundan iki bəyanatda da yer alan Zəngəzur dəhlizinin rəsmiləşəcəyidir. İkincisi, sənəd harda və necə imzalana bilər? Paşinyan 7-8 aprel tarixində Moskvaya gedəcək. Mümkündür ki, sənədin imzalanması üçün İlham Əliyev də Moskvada olsun, yaxud imzalanma onlayn formada baş tuta bilər. Üçüncüsü və ən əsası erməni qoşunlarının Qarabağdan çıxarılması məsələsidir. Bakının cari tələbi budur və Ermənistanda prosesin başlandığına dair informasiyalar yayılır. Bu, diplomatik trafik fonunda Muradovun Davityanla görüşü aprelin ilk 10 günlüyünün tamamlanmasına, sənədin imzalanmasına qədər erməni qoşunlarının çıxarılması məsələsinin müzakirə edildiyi ehtimalını gücləndirir.